Quba rayonunda vətənin müdafiəsinə hazıram deviz altında çağırışçı gənclərin hərbi xidmətə təntənəli yola salma mərasimi keçirilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rayon şöbəsi, icra hakimiyyəti, ictimaiyyət nümayəndələri və çağırışçı gənclər əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüblər. Mərasimdə çıxış edən xidmətin Quba rayon şöbəsinin rəisi Anar Kazımov ordu sıralarına yola düşən gənclərin vətən qarşısında borcularını layiqincə yerinə yetirəcəklərinə əmin olduğunu bildirib.